Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı Dövlət Universitetinin Sosiologiya Kafedrasının böyük laborantı Kübra Ağayeva 82 yaşında dünyasını dəyişib. News24 az bildirir ki, Kübra xanım 55 ildir ki, Bakı Dövlət Universitetində çalışırdı. O, yalnız 79 yaşında 2021-ci ildə böyük laborant vəzifəsinə qalxmışdı. Allah rəhmət eləsin.